İndi isə gözəl bir xalq mahnımıza qulaq asacağıq. Ümumiyyətlə, Azərbaycan xalq mahnılarının hər birisi bizim muğamlarımıza əsaslanır. İndi dinləyəcəyimiz Girdim Yarın Baxçasına adlı xalq mahnımız isə qədim xalq mahnılarından biridir və bir çox janrlarda çalışan sənətkarlarımız ona müraciət ediblər. İstər istrada, caz, xalq musiqisi, vokal, klassik fərq etməz. Sara Qədimovanın, Akif İslamzadənin, Bolad Bülbüloğlunun, Gülağın Məmmədovun, Fidan və Xuraman Qasımova bacılarının ifasında bu mahnı özünə məxsus alınır. Belə müasir dövrümüzdə də bizim sevilən sənətkarlarımız onu ifa edirlər. Sevdəl Əkbərzadə, İlqar Muradov və həmçinin Sami Yusuf da bir həmyerlimiz bu mahnını özünə məxsus bir formada ifa edib. Sözə gedən xalq mahnımız nəyə ki bizdə Kırım Tatarlarında da populyardır. Onların folklorunda da yer alıb. Şu yaltadan taş yüklədim adlanır Kırımların dilində bu nəğmə. O ki qaldı, bunun maraqlı bir estrada caz versiyasına Vaqif Mustafazadə, bizim dahi cazmenimiz vaxtilə Sevilik Kvarteti ilə də bu nəğməni hazırlamışlar. Biz isə hal-hazırda Girdim Yarın Baxçasına xalq mahnısına bizim görkəmli keman ifaçımız Habil Əliyevin ifasına qulaq asacağıq.